Hazır lizinqdə 2024 texpasport 28.000 kilometr getmiş polnu full komplektasiya, dəri salon, lük, avtomobil tam ideal vəziyyətdə. Belə bir Hyundai Elantra çıxardırıq satışa. Təkrar qeyd edirəm. 2024 1.5 benzin, avtomat sürətlər qutusu, 28.000 kilometr yürüşdə belə bir polnu full komplektasiya Hyundai Elantra çıxır satışa, hazır lizinqdə də avtomobil. Avtomobilimizin ilkin ödənişi də çox münasibdir. Aylığı da 9 ay qalıb 1280 manatdan və ilkin ödəniş 18.500 manat salonun zəhmət haqqısı ilə bir yerdə çıxır satışa. Təkrar qeyd edirəm. İlkin ödəniş 18.500 manat, salon daxil 9 ay 1280 manatdandır. Avtomobil hal-hazırda salondadır. Polnu full komplektasiyadır. Gələndən bir nəfərdədir. 28.000 kilometr yürüyüşü var avtomobilimizin. Tam ideal vəziyyətdədir. Kimə maraqlıdırsa, inşallah ki, salona yaxınlaşıb baxış keçirdə bilər.